İşimizin icrasına yolumuz aradı. Keçmiş köçkünlərin qəsəbəsi olan Abşeron rayonunda Mehtibat qızım kəsilə şəhərində bir də qaraldı. Buyurun tamaşa eləyin içərdəki abhaviya. Yani bakın görün bunlar burada ne var? 2013-cü ildə məcburi köçkünlərə verilən burada mənzillər hal-hazırda start verilib. Qaçqın və Məcburi Köçkünlərin Şəhərcə Dövlət Komitəsinin, Mənzil İstismar Departamentinin özlərindən icra ediblər. İndi 2013-cü ildə qəsəbəyə köçən Məcburi Köçkünlərin mənzillərini orada yerin yığıblar. Təzərindən bunlara, bunlar nə verirlər? Kirayə müqaviləsi. Neçənci ilə verəcəklər? 2020-2021-ci ilindir. İndi onu görək Səbu Əhmədov nə var? Bu da nədir? Cinayətçi şəbəkənin korrupsiya faktlarından biri, yəni bu şəbəkədirlər xırda. Yani burada pul, manipulasiya yolları aktarıb tapıb var. Qaçqınlar sizin kira müqaviləsi verilir. 2013-3-cü ildə verildi məcburi köçkünləri. Ordinlərini təzdən yığıblar. Oyunun başlısı da şu mübarizə ilə bağlı daha dəqiq zərbələr endirməliyik korrupsiyonlara qarşı. Bu cinayətləri törədənlərə qarşı. Bu sahədə deməli korrupsiya şəbəkələri müəyyən edilməklə onların məhv edilməsi istiqamətində və elə məhv edilməsi gecələndə başqaları, başqa şəbəkələr yaranmamaq şərtində. Bu sözləri Azərbaycan Respublikasının baş prokuroru Kamran Əliyev bildirib. Kamran Əliyev vurğulayıb ki, həm vətəndaşa və dövlətə vurulan ziyan bərpa edilməli, həm də təqsirli şəxs məsuliyyətə cəlb olunmalıdır. Biz tərəfimizdən prioritet istiqamətlər müəyyən edilməlidir. Yəni mən korrupsiya qarşı mübarizə məsələsini nəzərdə tutum. Və sistemli və məqsədə yönlü şəkildə fəaliyyətimiz həyata keçirilməlidir. O, belə də olacağına ümid etdiyini dilə gətirib. Hamı qanuna tabe olmalı. Heç kəs qanunu pozmamalı. Heç kəs özü üçün müstəsna hüquq tələb etməməlidir. Heç kəsin haqqı yoxdur. Heç kəs deyə bilməz ki, mənim filan vaxt filan xidmətim olubdur. Filan vaxt meydanda biraz mən çox qışqırmışam, yaxı az qışqırmışam. Mənim